Salam, hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri. Mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Sizlər üçün bu günləri Təhsil İnstitutunun paylaşdığı sertifikasiya hazırlaşan müəllimlərə dəstək məqsədi ilə sualların izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Deməli, birinci sualımız necədir? Deyir ki, qutuda 18 ağ, 11 qırmızı, 6 yaşıl kürəcik var. Təsadüfən qutudan çıxarılan bir kürəciyin qırmızı olma ehtimalını tapın. 18 ağ var, 11 qırmızı var, 6 yaşıl var. Və təsadüfən bir topun çıxarma ehtimalını tapmaq üçün ilk öncə biz bütün topları cəmləyəcəyik. 35 topumuz var. Məxrəcdə yazıram 35. Şərtdə hansı topu bizdən istəyirsə, onu da yazacaq harda. Demək, sürətdə 11. Bunun elə çıxma ehtimalı 35-də 11-dir. Cavabımız C variantı. Növbəti sualımız 52-ci sualdır və 52-ci sualda deyir ki, böləni 3 dəfə artırıb, böləni 4 dəfə azalsaq, qismət necə dəyişər? Əslində, bu 12 dəfə artacaq, böləni 3 dəfə artırıb, böləni 4 dəfə azalsaq, qismət 12 dəfə artacaq. Amma bunu misal üzərində də yaza bilərəm. Məsələn, yazıram 48 bölünsün 12, düşür 4. Misalımız budur. 48-i 3 dəfə artırsaq, 144 olacaq. Və 12-ni 4 dəfə azaltsam, 3 qalacaq. 144-ü 3-ə bölsəm, olacaq 48. 4 ilə 48-in arasındakı fərq 12 dəfədir. Cavabımız oldu, 12 dəfə artar. Növbəti sualımız 53-cü sualdır və 53-cü sualda bizdən nə istəyir? Natural ədədi 8-ə böldükdə alınan mümkün qalıqların cəmini tapın. Mümkün qalıqlar hansı ola bilər? Ədədi 8-ə bölürüksə, 8-dən kiçik ədədlər bizim qalığımız ola bilər. Bunu da n vurulsun, n minus 1 bölünsün 2 düsturlə həll eləyərik. Yəni, 8 vurulsun 7 bölünsün 2. Da olacaq 28. Cavabımız D variantı. Növbəti sualımız 54-cü sualdır. Deyir ki, azalanı 20 vahid azaldıb, çıxılanı 16 vahid artırsaq, fərq necə dəyişər? Azalan çıxılan fərq mövzusuna aid olan bir sual tipidir. Və biz bunu əslində tapa bilərik bir misal üzərində. İzah eləyim sizə. Məsələn, yazıram 100, çıxılsın 50, qalır 50. 20 vahid azaltsaq, azalanı, olacaq 80. Bunu da 16 vahid artırsaq, yəni 66. Qalacaq burada 80-dən 66 çıxanda 14. Əvvəl 50 idi, indi olub 14. Deməli, 36 vahid nə olacaq? Azalmış olacaq. Əgər azalanı 20 vahid azaldıb, çıxılanı 16 vahid açırsaq, fərq necə dəyişəcək? Azalmış olacaq 36 vahid. Növbəti sualımız 55-ci sualdır. Tənliyi həll edin. Tənlik çox çətin deyil. 3 vurulsun 17 üstə x bölü 2 üstə 28 bərabərdir 85-ə. İlk öncə 85-dən 28-i çıxırıq, 57 qalır. 57-ni vururuq 2-yə, 114. İndi baxaq görək, 114-ü buradakı 3-ə böləcəyik, qalacaq 38. 17 üstə gəl x bərabərdir 38-ə, x də bərabərdir 21. Cavabımız E variantı. Növbəti sualımız 56-cı sualdır. 9 vurulsun, x üstə gəl 5 bərabər kiçikdir. 60 bərabərsini ödəyən ən böyük natural ədədir. 9, x üstə gəl 5 kiçikdir 60-dan. 60-dan 5-i çıxırıq, 9x kiçikdir 55-dən. 55-i 9-a bölsək, düşəcək kiçikdir. 6 tam onda neçə düşür?
Tam düşdüyünə görə bizə ən böyük natural ədəd verəcək neçə? Elə 6. X-in yerində 6 ola bilər. Çünki 6 kiçik olacaq 6 tam neçədən. Cavabımız 6. B variantı. Növbəti sualımız 57-ci sualdır. 57-də görək bizdən nə istəyir? 8-də 7 hissəsi 56 olan ədədin 4-də 3 hissəsini göstərən ədədin rəqəmləri cəmini tapın. 8-də 7 hissəsi 1-ci 56 olan ədədi taparıq. 8 vurulsun 56, bölünsün 7. İxtisar gedəcək 8-8-ün 64. 64 bizim ədədimizdir. İndi bunun 4-də 3-ünü tapıram. 60-ı 4-də bölüb, 3-ə vursaq, 16, 16-ın da 3-ə vuranda 48. Bir də rəqəmlərin cəmini tapın. 4 üstəcə 8, 12. Cavabımız C variantı. Növbəti sualımız 18-ci sualdır. 58-ci sualdır. 18 nəfərdən ibarət səfərə getməyə hazırlaşır. Onlardan 9-u Şəkiyə gedir, 12-si Qəbələyə gedir, 3-ü həm Şəki, həm də Qəbələyə gedir. Yalnız Qəbələyə gedən şəxslərin sayını tapaq. Burada elə 12 nəfərin içərisindən 3 nəfəri çıxırıq, qalır 9 nəfər. 9 nəfər yalnız Qəbələyə gedən şəxslərdir. Cavabımız B variantı. Növbəti sualımız, demək 59-cu sualdır. 6 ədəddən 27, sonra 39, 55, 17. Məlum, 2 ədəd isə məhçuldur. Həmin 6 ədədin ədədi ortası 41 olduğunu bilərək məhçul ədədlərin cəmini tapın. Biz birincisi 41-i vurarıq 6-ya. Ədədlərimizin cəmini taparıq. 246. Və 246-dan məlum olan ədədləri, yəni 27-ni, 39-u, 55-i, bir də 17-ni çıxsa qalacaq neçə? 108. Həmin o məhçul ədədlərin cəmi 108-dir. Cavabımız D variantı. Növbəti sualımız 60-cı sualdır və 60-cı sualda görək bizdən nə istəyir? Düzbucağının uzunluğu 8 cm, perimetr isə 22 cm-dir. Bu düzbucağının sahəsini tapın. Deməli, düzbucağın uzunluğu 8 isə buranı x qoyaq. X plus 8 vurulsun 2 bərabərdir 22. X plus 8 bərabərdir 11-ə, X də bərabərdir 3-ə. Həmin X-i tapdıq 3. İndi sahəni tapanda nə edəcəyik? 8-i vuracaq 3-ə, olacaq 24 cm kvadrat. Növbəti sualımız 61-ci sualdır və 61-ci sualda görək bizdən nə istəyir? 4 ardıcıl tək ədədin cəmi 208-dir. Bu ədədlərin ədədi ortası ilə ən kiçik ədədin cəmini tapın. Birincisi 208-i bölərik 4-ə, olacaq 52. Bunların ədədi ortası 52-dir. 4 ardıcıl ədəddən söhbət gedirsə, birincisi x, ikincisi x plus 2, x plus 4, x plus 6 və bunların cəmi neçədir? 208-dir. Bizə ən kiçik ədədi tapmaq lazımdır. 4x plus 12 bərabərdir 208-ə, 4x bərabərdir 196-ya, x də bərabərdir 49-a. Bizdən də ən kiçik ədədi soruşurdu, bir də ədədi ortasının cəmin. 52 ilə 49-u toplasaq, 101 eləyəcək. Cavabımız 101. Növbəti sualımız 62-ci sualdır. 50 yüzlüklə 40 onluğun cəmi neçədir? 50 yüzlük deyəndə müəllimlər, biz 50-ni vuracağıq 100-ə, yəni 2-dən 0 atacağım, oldu 5000. 40 onluq deyəndə 40-ı 10-a vuracağıq, 40-ın yanına 2-dən 0 atacağım. Olacaq 5400. Cavabımız C variantı.
Növbəti sualımız 63-cü sualdır. 9 metr, 7 desimetr, 2 santimetrin 9'da 5 hissəsi neçə santimetrdir? 9 metrimizi çevirsək santimetre 900, 900. 7 desimetrimiz 70 santimetr, 2 santimetr də qalır yerində. Olur bu neçə? 972 santimetr. Və bunun 9'da 5'in tapırıq. 9'a bölüb 5'ə vururuq. 9'a bölüb 5'ə vursaq eləyəcək 540 santimetr. Cavabımız C variantı. Növbəti sualımız, deməli 64-cü sualdır. 8'də 3 kilogram 600 gramdan nə qədər azdır? Birincisi, 1 kilogramımız bilirik ki 1000 gramdır. 1000'ün 8'də 3'ün tapırıq. Yəni 1000'i 8'ə bölüb vururuq 3'ə. Bu da eləyir 375 gram. 600 gramdan da 375 gramı çıxırıq. 75'i. Qalır 225 gram. 225 gram. Cavabımız A variantı. Növbəti sualımız, deməli 65-ci sualdır. Biraz ekranı böyüdək. 13 metr 7 santimetr çıx x bərabərdir 120 millimetr. Biz əslində 120 millimetrin yerinə 12 santimetr yazarıq. Çünki 120-ni 10-a bölürük 12. 13 metrdən 7 santimetrin hamısını çevirsək santimetrə olacaq 1307 santimetr. Və 1307 santimetrdən də 12-ni çıxsa, qalacaq 12.295 santimetr. Bunu da metrə çevirsək, deməli, 1295 santimetr. Santimetrlə deyirsə, cavabımız elə burada B variantıdır. Sonra keçirik 66-cı suala. Verilmiş bərabərlikdə x-ün qiymətini tapın. Birincisi, x üstə gəlinsin 4-də 1 manat 18 qəpik, bərabərdir 5-də 3 manat 30 qəpik. Biz birinci buranı həll eləməliyik. 5-də 3 manat nə deməkdir? Yəni, 100-ün 5-də 3-ün tapırıq. 100-ü 5-ə bölüb 3-ə vursaq, bu da bizə verəcək 60 qəpik. Bir də 30 qəpik var. 60 ilə də 30-u toplasaq 90 qəpik. Bizim bu bərabərliyimiz 90 qəpiyə bərabərdir. 90. Burada 90 qəpik olmalıdır. 4-də 1 manatımız 100-ün 4-də 1-idir. Eləyir 25 qəpik. Və 18 qəpik də var burada. Toplasaq 43 qəpik. Bura oldu 43. İndi biz x-i tapmaq üçün, 90-dan 43-ü çıxacağım. 47 qəpik. Cavabımız A variantı. Növbəti sualımız 67-ci sualdır. Bu da xalça məsələlərinə aid olan bir sual tipidir. Uzunluğu 7 metr, eni 5 metr olan otağın döşəməsinə hər tərəfdən 1 metr boş olmaqla yer saxlamaqla palaz sərilmişdir. Palazla örtülmüş sahə nə qədərdir? Yəni, palaz buradadır, kənarlar buradan boş qalır. Uzunluqdan da çıxırsan 1 metr, 1 metri qalır 5 metr. Palazın uzunluğu oldu 5 metr. Enindən isə 5-dən 1 və 1 çıxırıq. 2 dəfə 1 çıxırıq. Qalır 3 metr. Palazın eni və uzunluğunu tapdıq. 3 və 5. Bunda sahəsi 15 metr kvadrat. Cavabımız C variantı. Şəkildə verilmiş fiqurun perimetrini tapın. Biz bunu əslində necə tapmalıyıq? Demək, burada necə yazacaq? Birincisi 10. Üzərinə gəl 9,
Üzərinə gəl 6. Üzərinə gəl 7. Va bura 9-dursa burada 3 olacaq. Buradan bura 7-dirsə burada 3 olmalıdır. Üzərinə gəl 3, üzərinə gəl 3. Toplasaq 38 eləyəcək. Cavabımız B variantı. Sonra keçirik hesab əməllərinə. Hesab əməllərində görək bizdən nə istəyir. 69-cu sualda ilk öncə biz bu mötərizənin için neynəməliyik, həll eləməliyik. 43-ü 5-ə vursaq, 385-dən də çıxsaq onu 215 qalacaq 170. Təzədən bunun üzərinə gəlməliyik. 3000 34526 toplasaq 170-i bizə verəcək nəyi? 34696 böləcəyik 2-yə bərabərdir 17348 və 17348-dən də biz təzədən 96-nı çıxacağıq. Bu da verəcək bizə 17252. Cavabımız B variantı. Növbəti sualımız 70-ci sualdır. 70-ci sualda 45 üstə gəl x, üstə gəl 287, çıx 13, vur 17, bərabərdir 6970-ə. 6970-i 17-yə böləcəyik. Vurmadı. Olacaq 410. Sonra 45-ün təzədən biz 45 plus x üstə gəlinsin 87 çıxılsın 13. Təzədən yazıram 410 üstə gəl 13 çıxılsın 87 287 çıxılsın 45 bərabərdir. Bu da toplayıb bunları çıxsa olacaq 91. Cavabımız B variantı. Növbəti sualımız 71-ci sualdır. 71-də A plus 491 bərabər kiçikdir 1155-dən. A-nın ala biləcək ən böyük natural qiymət neçədir? Biz A-nın ala biləcək ən natural qiyməti, böyük qiyməti tapmaq üçün 1155-dən çıxmalıyıq 491-i. Bizə qalacaq burada 664. Amma A-nın qiyməti ən böyük olması üçün biz buradan bir vay çıxmalıyıq. 663. Cavabımız D variantı. Növbəti sualımız 72-ci sualdır. 72-ci sualda görək bizdən nə istəyir. Hesablama əməllərinə aid olanda 4-də 1 litr üzərinə gəl 350 ml, çıx 108 ml. 4-də 1 litrimiz 1000-in 4-də 1-ini tapırıq. Bu da eləyir 250 ml. Üzərinə gəlirik 350 ml, 350 ml və çıxırıq 108-i. Bu da qalacaq, toplayıb çıxsaq 492 ml. Cavabımız A variantı. Növbəti sualımız 73-cü sualdır. X-i tapın. X çıxılsın 4 metr 32 sm bərabərdir 5 sm 2 mm. Biz 4 metrimizi x'dan bunu x çıxılsın 4 metr 32 santimetri üzərinə gələcək. X'dan bunu çıxanda əgər x'in qiymətini tapmaq istəyiriksə burayla buranı toplamalıyıq. Yəni 4 metr 32 santimetrin üzərinə 5 santimetr 2 mm gəlirik.
Bu da olacaq. Bu da olacaq. Deməli 37 4 metr burada 37 santimetr 2 milimetr. İndi cavabımız olacaq 4 metr 37 santimetr 2 milimetr. 4 metrimizden 4 metr 32 santimetrimizi çıxsaq alacaq burada 5 santimetr 2 milimetr. Növbəti sualımız 74-cü sualdır. Görək 74-də nə deyir bizə. Bölən 230, natamam qismət 490, 49 olarsa, ən böyük bölünən neçə ola bilər? Bölən 230-dursa, natamam qismətə vurarıq bunu, 230-u vurarıq 49-a. Və üzərinə neçə gəlməliyik? Bunun üzərinə də 229-u gəlməliyik ki, ən böyük qiyməti versin. 229 bərabərdir burada. Çünki 230-dan qalıq bir vahid kiçik olmalıdır. Bu da eləyəcək 11.499. Cavabımız E variantı. Növbəti sualımız yuvarlaqlaşdırmaya aid olan bir sual tipidir. Deyir ki, verilmiş ədəddə 32.000 deməli 328.614 ədədində 10 minliklərə qədər yuvarlaqlaşdırıb 5 dəfə azalsaq ədəd necə dəyişər? Təklik, onluq, yüzlük, minlik, 10 minlik. 2-dən sonra 8 gəldiyinə görə artacaq 3 olacaq, qalanları nə olacaq? 0 olacaq. 1, 2, 3, 4-dən 0 atacağıq və bunu 5 dəfə azaltsaq, bölərik 5-ə. Qalacaq neçə? 6000, 66000. Və bizdən elə bunu azaldıb saxlamalarını istəyirdilər. Cavabımız C variantı. Növbəti sualımız 76-cı sualdır və 76-da görək bizdən nə istəyir? Bir ədədi 5 dəfə artırıb, üzərinə 910 gəldikdə cəm 1680 olar. Bu ədədin rəqəmlərinin cəmini tap. Deməli, x-i 5 dəfə artırıb, vururuq 5-ə, üzərinə 910 gəlirik və bizə verir 1680. İndi 1680-dən 5x bərabərdir. 1680-dən çıxırıq nəyi? Deməli, 910-u. Cavabımız olur 770. Çıxacağım da bunu. 770-i də böləcəyik 5-ə. X də bərabərdir 154-ə. İndi 154-ün rəqəmləri cəmini soruşur. 1 üstəgəl 5 üstəgəl 4. Bu da bizə verəcək 10. Cavabımız A variantı. Növbəti sualların davamın ikinci video hissədə olacaq. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız.